Müalicələrin səmərəsini görməyən 11 yaşlı Nihat hansı addım atmaq istəyir? Dərmandan zülmlə atıram. Deyək, sağalmadım da, sağalmadım, dərmanları atmıram, deyir. Əli 4 yaşına qədər təcili əməliyyat olmalıdır deyən ananın tək bir arzusu var. Deyəm ki, Əli eşitsin, tanırsın. Çox çətin durumda yaşayan ailə övladının xəstəliyi qarşısında da aciz qalıb. Həyat, Sabah, saat 22:15-də.